həqiqətən də Gürcüstandakı seçkilər son dərəcə önəmlidir. Gürcülər özləri deyirlər ki, bu referendum kimi bir məsələdir. Gürcüstan Avropa perspektivini etibarlı şəkildə seçir, yoxsa Rusiyanın orbitdə qayıdır. Və bu mənada bizi də çox maraqlandırır və bizim də çox marağımız var. Birinci buna görə biz maraqlıyıq bu seçkilərdə, diqqətlə izləyirik. İkincisi, Cənubi Qafqazda demokratiyanın taleyi xeyli dərəcədə həll olunur. Gürcüstanda hazırki hakimiyyət seçkinin demokratik keçirilməsini təmin edəcək mi? Seçkidən sonra demokratik prosesə qarşı zor tətbiq olunacaq, yoxsa yox? Bunlar hamısı Cənubi Qafqaza bütövlükdə təsir edən hallardır. Üçüncüsü və bəlkə də bizim üçün elə ən vacib məsələ, Gürcüstanda axı bizim bir 300 min nəfər soydaşımız yaşayır. Demək, onların taleyi, biz Gürcüstanın demokratik dövlət olmağında maraqlıyıq, hüquq dövlət olmağında maraqlıyıq, Avropaya inteqrasiyasında maraqlıyıq, həm də ona görə ki, Gürcüstanda yaşayan soydaşlarımızın da hüquq və azadlıqları tam təmin olunsun və onların yenidən öz doğma ev eşiklərini vaxtilə 90-cı illərdə olduğu kimi tərk eləməsi üçün zəmin yaranmasın. Ona görə Gürcüstandakı seçkilər bizim üçün çox maraqlıdır. Axşama artıq ilkin nəticələr bilinəcək bununla bağlı. Vəziyyət çox gərgindir. Demək olar ki, başa-baş bir mübarizə gedir. Hansı variantlar mümkündür? Gürcüstanın müxalif seçki blokları hamısı birlikdə qalib gələ bilərlər bu seçkilərdə. Belə bir şans var. Xüsusilə də Gürcüstanın hazırki prezidenti Zorabaşvilinin də müxalifətlə eyni mövqeydə olması və onların fəaliyyətini koordinasiya etməsi. Baxın, müxalifət 4 böyük blok kimi gedir seçkiyə. Yəni, müxalifət yekcins deyil, birləşməyib. Burada bizdə çox tez-tez səslənən o şüar var ki, deməli, hamı ancaq bir bayraq altında birləşəndə nəticə ola bilər. Gürcüstanda yenə də 4 fərqli seçki bloku kimi gedir müxalifət seçkiyə, amma Zorabaşvilinin koordinasiyası ilə onlar öz aralarında razıqa gəliblər ki, seçkidən sonra koalisiya yaradacaqlar. Baxmayaq ki, araları yaxşı deyil, bəzilərinin deməli, ciddi problemləri də var. Amma Gürcüstanı Avropaya aparmaq, demokratiya aparmaq vəzifəsi onları məcbur edir ki, qalib gələcəkləri təqdirdə yeni hökuməti birlikdə formalaşdırsınlar. Bu variant tamamilə real. Gürcüstan hökumətinin də mövqeyi çox güclüdür. Bunu da etiraf eləmək lazımdır ki, yəqin ki, burada inzibati resurs da var. Amma müxtəlif başqa səbəblər də var, onun üzərində dayanmaq istəmirəm. Ona görə Gürcüstan hökumətinin, hökumət partiyasının da ciddi uğur qazanması istisna edilə bilməz. Və başqa bir variant da mümkündür ki, seçkilərə hər hansı kənar zorakı müdaxilə də ola bilər. Yəni, seçkidən sonra biz seçkinin saxtalaşdırılması ilə bağlı müxalifətin iddialarına rast gələ bilərik. Küçüyə çıxan müxalifətə qarşı zor tətbiq edilməsi ehtimalı da ola bilər. Gürcüstan ciddi bir böhrana da girə bilər. Təqribən Venezuela'da olan fason ciddi bir böhrana da girə bilər. Bu variantların heç biri bu saat istisna olunmur. Niyə görə? Çünki əvvəllər qüvvələr nisbəti yaxındır bir-birinə. Belə parlaq bir tərəfin üstünlüyü yoxdur. İkincisi isə çox təəssüf ki, bizim qonşumuzun hökuməti axır vaxtlar Avropa ilə münasibətlərini çox gərginləşdirib. Anti-Avropa ritorikasına keçib. Açıq-aşkar və həm Avropadan, həm ABŞ-dan artıq ilkin sanksiyalar gəlir. Amma mən şəxsən əminəm ki, Gürcüstanda Rusiya pərəst sabit hakimiyyət formalaşdırmaq bundan sonra alınmayacaq. Yəni, hətta baxmayaraq ki, seçkinin nəticələrinə tam əmin deyiləm, bütün variantları mümkün sayıram və istənilən halda Gürcü xalqı nəyər demokratik olacaqsa nəticələrinə bir saygı ilə yanaşmalıyıq. Amma orada bir çoxlarının iddia elədiyi kimi sabit bir Rusiyapərəst hakimiyyətin qurulmasını mümkün hesab eləmirəm. Nəyə görə? Birinci ona görə ki, Gürcü xalqı 80%-in üzərində Avropa İttifaqı istəyir. Gürcü xalqının Avropa İttifaqı istəyi o qədər güclüdür ki, baxın, indi bu iqtidarda olan hökuməti müxalifətdə, Avropada bir çoxları iddia eləyirlər ki, bu Rusiyapərəstdir. Amma onlar boyunlarını almırlar. Xalqın içində Avropa şuarı, istəyi o qədər güclüdür ki, onlar da deyirlər ki, yox, bilirsiniz, bizim indi Avropa ilə müvəqqəti fikir ayrılığımız var. Seçkidən sonra biz o məsələləri həll edəcəyik və biz 2030-cu ilə biz, məhz deməli, həmin o İvanaşvilinin rəhbərliyi elədiyi komanda, indiki hökumət və deyir ki, onlar Gürcüstanı Avropa İttifaqına üzv eləyəcəklər. Yəni, onlar da öz rəsmi leksikonlarında Rusiya pərəst mövqeyi ortaya qoymurlar.
Deməli bu Gürcü xalqının gücüdür. Yəni ona görə burada deyirəm ki belə təəssürat var. Bir çoxlar yaradılar ki elə az qalıb ki indi Gürcüstan keçəcək Rusiyanın çənginə elə bir təhlükə yoxdur. Hətta mən o variantı da istisna eləmirəm ki məsələn Gürcüstan indiki hakimiyyəti seçkilərdə hansısa yollansa hakimiyyətini qoruyub saxlayır və ondan sonra artıq qərblə münasibətləri bərpa edilir. O da ola bilər. Yəni ola bilər ki məsələn bu müvəqqəti məqamdan istifadə edib hansısa vintləri sıxırlar. Demək hansısa o şovinist şuarlarla əlavə səslər qazanırlar və bilirsiniz orada bir sıra məsələlərdə Avropaya inteqrasiyanın əleyhdarları da var. Onların da dəstəyini alırlar, amma seçkidən sonra yenidən qərbə doğru gedirlər. Niyə görə? Mən inanmıram ki Gürcüstanda Rusiya proyekti oturuşa bilər. Deməli, birinci səbəbi vurguladım. Bu, Gürcü xalqının 80%-in üzərində Avropa İttifaqına hədəməsi ilə bağlıdır. İkinci səbəb iqtisadi səbəbdir. Gürcüstan bugün, baxın, biz vaxt aşırı rəqəmlər gətiririk. Gürcüstanın o kasıb, təbii sərvətləri yoxa yaxın olan Gürcüstanın əksər parametrlər üzrə Azərbaycandan artıq varlı, inkişaf etmiş olduğunu biz zaman-zaman danışırıq. O nəyin hesabına başa gəlir? İlk növbədə Avropa İttifaqından və ABŞ-dan yardımlar, ikinci də sərmayə və həmin o qərbdən gələn turizm. Deməli, turizm də daha çox Avropaya bağlıdır, sərmayə də qərbə bağlıdır və yardımlar, qrantlar da qərbə bağlıdır. Artıq o kranı bağlamağa başlayıblar. Artıq cəmi bir neçə ayın ərzində neçə 100 milyon dollar yardımdan Gürcüstan məhrum olub. Əgər bu siyasət davam eləsə, çünki Gürcüstan məsələn Azərbaycan kimi bir neft ölkəsi deyil ki, Neft fondunu indi Azərbaycan hökuməti qoyub başının altına, bütün dünya ilə qarşı durmaya gedir, deyir ki, neft var, mən onu özüm istədiyim kimi korrupsiya yolu ilə yiyərəm, bir 20% ilə də maaşları, pensiyaları ödəyərəm, heç kim mənə heç nə deyə bilməz. Gürcüstanın bu lüksü yoxdur. Gürcüstanda mütləq azad bazar iqtisadiyyatı olmalıdır, xarici sərmayə olmalıdır, turist gəlməlidir. Ora, deməli, qərbin yardımı olmalıdır ki, onların o iqtisadiyyatı ayaqda qalsın. Deməli, bax, bu əsas faktorlardan biridir ki, orada bu avtoritar və Rusiya himayəsində olan bir hökumət qurula bilməsin. Növbəti faktor. Gürcüstan artıq 20 ildir ki, demokratiya yolundadır. O Qızıl Gül inqilabından 20 ildən artıq vaxt keçir. Orada siyasi partiyalar çox güclüdür, vətəndaş cəmiyyəti, media çox güclüdür, bələdiyyələr çox güclüdür. Artıq Gürcüstanda yeni bir nəsil yetişib. Onlar Rusça bilmirlər, onlar qərbə bağlıdırlar, ingilis dillidirlər. Beləliklə, artıq orada cəmiyyət strukturlaşıb. Baxın, biz cəmi bir il, bir neçə il, deməli, demokratiya dadmışıq 90-cı illərdə. Hələ də 30 ildir dirəniş göstərə bilirik avtoritar rejimə qarşı. İndi onların 20 il ərzində o demokratiyaları kök salıb cəmiyyətdə. İnstitutlaşıb cəmiyyət. Ona görə də o cəmiyyəti təzədən yığıb, onu hansısa bir yumruğa tabi eləmək mümkün görünmür. Demək, bunların hamısı faktorlar. Və nəhayət, Rusiya nə verə bilər ki, Gürcüstana? Məsələn, bəziləri deyirlər ki, yox, Abxaziyanı qaytara bilər. Abxaziyanı qaytara bilməz. Nəzəri cəhətdən çətinliklə təsəvvür oluna bilər ki, Cənubi Osetiyanı, o da nəzəri cəhətdən, heç onu da mən inanmıram. Amma nəzəri cəhətdən bəlkə Cənubi Osetiyanı tax ki, Gürcüstana hansısa əslində çox ağır şərtlərlə qaytara bilər. Amma Abxaziyada necə vaz keçə bilər Rusiya? Birincisi, Abxaziya Qaradəniz sahilində çox strateji limanlara malikdir. İndi axı biz hamımız danışırıq bütün günü. Rusiya faktiki Qaradənizdən sıxışdırılıb çıxarılır. Və özləri bilirlər ki, bizdən də yaxşı bilirlər ki, daha o Kırımda da qala bilməyəcəklər. Sevastopolda Qaradəniz donanması lövbər sala bilməyəcək. İndi onlar özlərinə ehtiyat yerlər, limanlar müəyyənləşdirmək istəyirlər. Və o ehtiyat limanların biri Abxaziyadır. Deməli, birinci bu səbəbdən. İkincisi, bu barədə mən əvvəl demişdim. Abxazların öz dövlətçiliyi var axı. Onlar belə marionetka deyirlər ki, onlar elə Rusiya nə desin, fatı qal, fatı otur, olası deyirlər. Abxazlar özü buna razılaşmayacaqlar. Heç Abxazlar Rusiyanın birbaşa Abxaziyada öz vətəndaşlarının məskunlaşmasına imkan vermirlər. Moskva ilə hal-hazırda Abxaziyanın yerli hakimiyyətinin arasında müəyyən bir belə deyə, qarşı durma var. Hətta Rusların belə gəlib Abxaziyada çoxunluq əldə etməsinə dirəniş göstərir Abxazlar. Nəinki onların yenidən Gürcüstana qaytarılması ilə bağlı. Ona görə Rusiya başqa nə verə bilər? Qərbdən Gürcüstanın aldıqlarını kompensasiya edəcək heç nə. Ona görə də geniş mənada, bunu mən açıq ifadə edirəm ki, mən Gürcüstanın taleyindən narahat deyiləm. Əlbəttə ki, biz qonşu kimi strateji tərəfdaş olaraq, dost olaraq,
biz Gürcistan'ın her zaman sabit, demokratik bir ölçü olmamını istəyirik. Orada yaşayan soydaşlarımızın problemsiz yaşamağını istəyirik. Gürcistan vaxtıyla bütün Cənubi Qafqaza örnək olub, demokratiya örnək olub. Gürcistan yenə də demokratiya müstəvində qalmağını istəyirik. Gürcü xalqının səslərinin sayılmağını istəyirik. Onların da bizim günümüzə düşməsini istəmirik. Biz özümüzü ora çatdırmaq istəyirik. Onların bizim günümüzə düşməsini istəmirik. Amma burada da mən həm vətənlərimizə sonunda demək istəyirəm ki, səs vermənin nəticəsini nə olmağından asılı olmayaraq, mən ehtimal olunan variantları dedim, nə olmağından asılı olmayaraq, Gürcistanla bağlı uzun müddətli bədbinliyə düşməyin. Gürcistanda nə tək adam sistemi, nə ailə hakimiyyəti, nə Rusiya pərəst diktatura formalaşa bilməyəcək. Gürcistan Avropanın bir parçası olaraq qalacaq, hətta sabah o mani aşılmasa belə bir müddətdən sonra Gürcü xalqı yenidən öz Avropa arzusuna qovuşacaq. Dərd bizim dərdimizdir. Gürcistanın dərdini çəkməyin. Gürcistanda bir konsensus var demək olar ki. Ermənistan üçün çətinlik ermənilər də artıq deməli o Rusiya sevgisindən, asıllığından xilas ola bilirlər. Demokratiyanı dadıblar artıq 6 ildir. Davam edirlər Paşinyandan. Onların da hər gün, hər ay yaxınlaşır Avropaya münasibətləri. Biz özümüz haqqında düşünməliyik ki, Azərbaycanı ailə hakimiyyəti girov götürüb, tabi elətdirib həmin o avtoritarlar klubuna, bizim Avropaya, təkcə Avropaya yox, inkişafa yolumuz bağlanıb, sərmayəyə, rifaha, hüququn üstünlüyünə yolumuz bağlanıb. Ona görə də biz mümkün olsa özümüz haqqında daha çox düşünəcəyik.